Bu gün azadlığa çıxdığı deyilən müğənnif Hədiyə İlaçınla jurnalistə telefon vasitəsilə görüntülü danışıblar. Müğənni artıq cəzə çəkmə məsələsindən buraxıldığını, hazırda anasının evində olduğunu deyib. Jurnalistlər hazırda onun olduğu məkana gəlmək istədiklərini desələr də, Fədiyə İlaçın etiraz edib. Hazırda dincəldiyini və bir müddətdən sonra mətbuat konferansı keçirəcəyini bildirib. Ekskluziv görüntüləri sizə təqdim edirik.